Gədəbəy rayonunda tibbi müayinə başa çatıb. Cənab Prezident İlham Əliyevin tapşırığına, Səhiyyə Nazirliyinin müvafiq sərəncamına əsasən Respublikamızın hər yerində olduğu kimi Gədəbəy rayonunda da əhalinin kütləvi dispanserizasiyası zamanı vətəndaşlar yüksək fəallıq göstərib. Humanitar aksiya kənd, qəsəbə və kollektivlərdə aktivliyi təmin etmək üçün kütləvi izahat, təbliğat, təşviqat işləri aparılıb. Rayon mərkəzi xəstəxanasının poliklinika şöbəsi, qəsəbə, kənd sahə tibb məntəqələri müayinələrin mütəşəkkil keçirilməsi üçün müasir tibbi avadanlıqlarla təchiz olunub. Qrafik əsasən fevralın 12-sindən may ayının 15-inədək Gədəbəy rayonu üzrə 69.125 nəfər tibbi müayinədən keçib. Müayinələr əsasən terapevt, oftalmoloq, nevropatoloq, stomatoloq, kardioloq və digər tibb mütəxəssisləri tərəfindən aparılıb. Vətəndaşlar ehtiyac olduqda kardioqram, ultrasəs, rentgen, laborator müayinələrdən də keçib. 69.125 nəfəri tibbi müayinəyə cəlb edilmişdir. Bunlardan 16.108 nəfəri ambulator müalicəyə, 95 nəfəri stasionar müalicəyə, 91 nəfər isə ixtisaslaşmış xəstəxanalara müalicə üçün göndərilmişdir. Prezident İlham Əliyevin hər bir Azərbaycan vətəndaşının sağlamlığına qayğı keş münasibəti sakinlər tərəfindən razılıqla qarşılanıb və müayinədən keçən hər kəs cənab prezidentə təşəkkürlərini bildirib. Artıq bir neçə illərdir respublikamızda bu tədbir humanitar aksiya keçir və buna görə də xalqımız adından, cəmaatımız adından Respublikamızın prezidenti İlham Əliyev cənablarına Gədəbəylər adından öz minnətdarlığımı bildirir. Dövlətimizin başçısının Azərbaycanın hər vətəndaşının sağlamlığına diqqəti və qayğıkeş münasibəti Gədəbəy sakinləri tərəfindən minnətdarlıqla qarşılanıb. Elvin Qudratov, Kamran Əski Paralı, Rüfət Ağiyev, Dünya TV.